Birinci 10 günü oruçluq zaman çox önəmli məqamdır. Birinci 10 günündə insanlar daha çox imsaka üstünlük verməlidirlər. İmsak günəş hələ çıxmamışdan öncədir və bizim bədənimiz oyanma dövrünə keçir. Burada daha çox yüngül yeməklər, daha çox tərəvəzlər, bişmiş meyvələr, bişmiş tərəvəzlər və ya çiş şəklində fərqi yoxdur, qəbul edə bilərlər. Hər hansı bir sıyıqlar ola bilər. Burada yulaf sıyıqları ola bilər. Burada boz düyünü sıyıqları ola bilər. Burada bulgur sıyıqları ola bilər, kino sıyıqları ola bilər. Zövqünüzə uyğun. İftara qalanda iftarı təbii ki qəbul saatı özü bir axşama doğrudur və bu zaman artıq bədənin funksiyaları zəifləməyə doğru gedir. İstəyər mədəaltı vəzi, istəyər qaraciyər, istəyər digər orqanlar. Ona görə bu zamanı bədənə yükləmək qeyri düzgündür. O birinci növbədə nə məsləhət görürəm? Burada bir su balanslarını bərpa edirlər. Suyu təbii ki içəndə ilıq vəziyyətdə qəbul edirlər və ondan sonra bir sıyıqdan qəbullanırlar. Burada mərci sıyığı ola bilər, bulğurlu sıyığı ola bilər, çolpa sıyığı ola bilər, dovğa ola bilər və digər, yəni zövqlərinə uyğun və bundan bir 20 dəqiqə, 15 dəqiqədən sonra artıq ikinci yeməyə keçirlər. Çünki insan ac olanda təbii ki birinci yeməyi tez-tez yeyir, ikinci və bu nə baş verir? Yükləmə verir. Çünki fermentlər hələ kifayət qədər sintez olunmur. Çünki fermentlərin sintezinə də bir müddət gedir. Ona görə sudan heç olmasa 10 dəqiqədən sonra su içdikdən sonra 10 dəqiqədən sonra yemək qəbul olmalıdır ki, müəyyən fermentlər sintez olunur. Duru yeməkdən sonra da bir 15-20 dəqiqə fasilə ilə ikincili yeməyə keçirik.